deməli gəldik klubun həyətinə. Stul əvəzi bu daşdan istifadə edirlər. Bax bunun üzərində nər taxta oynayırlar, nə bilim çay içirlər, günlərini keçirirlər. Hə, söhbətləşirlər. Siz də gəlirsinizmi? Hər gün buradasınız? Yox, hər gün yox. İndi vaxtım bulanda gəlirəm. İnsanlar burada oturur, öz dərdlərini dərdləşirlər, nərd oynayırlar, söhbət edirlər. Elə bu daş, daş üstünə nərd qoyub burada oynayırlar. Çəkilişimiz davam edir. J çəkiliş. J çəkilişdir, davam iracı. Davam? Yiracı. Yiracı. J çəkilişi, davam iracı. Yəni, qırız dilindədir, yəni çəkilişimiz davam edir. Qırızın üz dili var. Bəli, qırızın öz dili var, amma bildiyim qədərlə əlifbası yoxdur. Yox, yazımız yoxdur, yeni dilimiz var da, yazımız yoxdur. Qırız dili də ləzgi dilinə oxşayır, amma var, oxşarlığı var. Oxşarlığı var, bəzi sözlər, məsələn, oxşarlığı var, başa düşmək olur ki, məsələn, bizim dili ləzgilər tez başa düşür. Misal üçün, hansı sözlərimiz oxşarlıq? Məsəl üçün, fudu, kürəgə fu deyirik, onlar da fu deyir, soğana çiçək deyirik, onlar da çiçək deyir. Məsəl üçün, inəxşa, bura gəl, ləzgi dilində. İnəxşa, inəxşa. Bizdə ucan o şey, qırız dilində. Yəni, görürsən, oxşarlığı var. Yox. İnəxşa, ucan o şey. Yəni, nə qədər olsa da oxşarlığı var da, hə. Deməli, Qubada bir neçə kənd var ki, özlərinin ayrıca dili var. Misal üçün, xınalığın xınalıq dili var, yəni kətiş dili. Daha sonra qırızın qırız dili var. Sonra buduq. Buduq idi, yoxsa? Ha, buduq kəndi, hə. Buduğun öz dili var idi. Sonra bir dənə də kənd var idi. Hansına deyirəm, getmişdik? Haput. Haput. Haput dili, Cəyək, Əlik dili. Bizim dilə oxşarlığı çox var. Onların da öz dili var. Yəni, burada həqiqətən çox maraqlıdır. Yəni, hər kəndin, demək olar ki, bir çox kəndlərin, əksər kəndlərin özünün dili var. Bəli, özünün dili var. Maraqlıdır, amma əlifbası yoxdur. Məktəbdə necə? Məsələn, 9 illi məktəbiniz var da. Orada Azərbaycan dilində dərs olunur. Azərbaycan dilində dərs keçilir, yazılır. Yəni, acaba elə belə müəllim şagirdinlə, qırız dilinə söhbətləyə bilər. Söhbətləyir də, məsəl üçün, nə tərsən, necəsən, yevə yaxud gec nə üçün gəldin? Məktəbdən kənarda yəni olur. Məktəbdən, yəni qırız dilində danışa bilərsən şagirdlə, danışırlar daha doğrusu. Ancaq ki, yazı yoxdur da yəni. İndi balaca uşaqlar, maşallah olsun, mən dünəndən də söhbət edirəm, qəşəkdə Azərbaycan dilində danışa bilir. Bilirlər, hə. Yəni, bütün uşaqlar mı elədi? Elədi, öyrədilir, elədi. Öyrədilir də, evdə də öyrədilir məktəbə getməyənlərə. Hamısı, çıxsının evində də Azərbaycan dilində danışılır. Ondakı, belə baxanda, gəlinlər qırağdan gəldiyinə görə, bu gəlin qırız dili başa düşsə də, yəni danışa bilmir, ancaq o dünyaya gələn uşağı o Azərbaycan dilində dindirərək, ona Azərbaycan dilini öyrədir. Ancaq qırız dili bilir, bu uşaq bilir, ancaq danışa bilmir. Hər şeyi başa düşür. Hə, amma yəni danışa bilmir. Danışa bilmir. Oh, heç buradan durub tərpənmək istəmirəm, elə burada oturmaq istəyirəm. Buranın qışı çox sərt keçir. Sərt olur, hə? Yayı amma sərindir. Hə, yayı da sərindir. Yayı sərindir, amma görürsünüz də, yəni hündürlük olduğuna görə, günəşə yaxın olduğuna görə, bəli, biraz yandıq. Amma, deməli, burada qışı o qədər sərt keçir ki, bir növ mərkəzlə əlaqə kəsilir. Çox az halda kimlərsə mərkəzə gedir. Aylıq, illi çox vaxt yığırsınız. Demək olar ki, əksəriyyəti illik gətirir produku, bir illik. Yəni, bizdə şeylər var da, yəni un saxlama ağacdan yonulmuş ambar var. Bəli. Bir illik, yəni unumuzu tükürük ora, 10 kisə, 12 kisə, yəni ailəyə baxır da. O xarab olmur da, bir illik o davam edir. Deməli, öncədən, həqiqətən ucuqar kənddir və hər dəfə də kimsə düşə bilmir. Və əksər sifarişlərinizdə, insan yaddan çıxanda, nəsə lazım olanda, kim ki burdan rayona gedir, mərkəzə gedir, pulunu verir, elə alırlar, alıb gətirirlər. Daxil olmuşuq evə. Mən bayaq da qeyd elədim, xanımın çox gözəl əl qabiliyyəti var. Artıq yorğunluğum hiss olunur, görürsünüz. O qur-qur şəlaləsi, nə bilim, o günün altında gəzmək, qartal həqiqətən yorucudur. Yəqin səsindən də hiss olunur, yorucudur, amma həqiqətən gəlib buraları gəzməyə, görməyə deyər, çox gözəl idi həqiqətən. Siz gəlib çıxmışsınız bura. Valla, hə. Başlı zəvalı yoxdur. Maşallah olsun. Yəni, ən hündür zirvələrdən birindəyik də. Burada çox yüksəklikdir. Nə qədər hündürlükdədir qırız kəndi? 200 metr.
2200 nə qədərsə də, yəni 2200-dən yuxarıdır. Hə, 2280 metr hündürlükdə yerləşir Qırız kəndi. Əməlicə hündür kəndir, hündür bir kənddir. Və burada oksigen çatışmazlığı var, biraz nəfəs darlığı problemimiz olur. Əlaxsusda biz Bakıdan gəlirik, şəhərdən gəlirik. Kimi bir təzyiqi var, keçirici keçdi, promil təzyiq oynayır. Bizdən misal üçün iki nəfərin təzyiqi var, amma yəni təzyiq oynamadı. Gəzmişsiniz, öyrəşmişsiniz hə? Onlara yəqin ki düşüb, onlar elə deyil. Bəzi adamlar keçirici keçən kimi keçirici. Hə, ola bilər. Promil təzyiq deyil. Amma havası təmizdir, yəni oksigen çatışmazlığı olsa da hava... Təmiz olur. Qışda hə, hava çox təmiz olur Qırızda. Və burada yəni kişilərin öz işi var, xanımların da öz işi var. Xanımlar da bax belə əl işləri var. Papış toxuyurlar. Daha sonra nə toxuyursunuz? Nə toxuyuruq deyə belə bir abadıq toxuyuruq. Aha. Papaz şərf toxuyuruq onlara nəysə axı gedir, baxıb ayırıq. Qoymuşuq. Hədə satışı ilə həm də məşğulsuz deyən, sizin də qazancınız budur, haval zəhmətiniz nə qazanırsınız? Mart aylanandan mənə qalan corablardır. Allah rəhmət eləsin. Özü hazırlayıb, özü toxuyub. Hə, bıraq. Siz onda qaynınazdan öyrənmişsiniz toxumanı? Hə, doğrudan. Hə, bunu qırızı əsl çeşnisi budur deyirlər, qrip deyirlər, qrip çeşnisi. Qrip, yəni? Qırlar deyirlər. Bunu. Qırlar. Hə, hə. Qırlar yəni naxışlardır, yəni qırız naxışı. Bax, əsil qırız naxışları bax budur. Qrip deyirlər. Qrip. Hə, hə. Qrip. Q. Qrip. Qrip naxışları. Siz hədə, indi mən deyə bilmirəm. Qrip. Qrip. Q. Qrip deyirlər, hə. Qrip. Hə, qrip naxışları. Qrip naxışları, bəli. Oy, beynim şey dolaşdı, beynim doldu, hə. Baxın, yəni qırız naxışları budur. Bax, bu naxışı harada görsəniz, çeşni. Siz çeşni deyirsiniz, biz naxış deyirik. Hə, bax, bu naxışları görsəz, bilin ki, qırıza aiddir. Və qırızın özünün naxışlarından ibarət xalçası var. Baxın, elə operatorumuz o xalçanın üzərindədir. Özümüz oradan sərdik ki, açıq aydın görünsün. Neçənci ilə aiddir bu xalça? 1970-ci ildə toxuyub. 1970-ci ildə. Hə, hə. Qaynanam. Bunu da qaynanam. Qaynanam deyib, baldızlarım elə. Keçmiş, yəni deyək ki, təzə cavanlarımı, axı gəlirlərimi elə bir qışa ərtəyə gəlir də, yoxsa iki aya mı, üç aya mı belə ərtəyə gəlir? Amma elə müasir də görünür, ha. Çox da gözəldir. Naxışlar bu da sırf qırız xalçasıdır da. Qırız naxışları ilə, qırız iplə, axır da özləri əyirlər, üzləri rəngləyiblər, üzləri boyayıblar, deyib asıb xana ağacı da olub əvvəl burada. Yəni git-gidə işləmədikcə xana ağacını çıxarıblar. Yəni üzləri toxuyublar. Elə bu evdə olub xana ağacı da, bu hissədə olub bu divarda. Və siz nə əcəbə, bu indi alınmadı da, öz qırız xalçanızı burdan asmırsınız. Bu çox ağırdır. Aa, ağır olduğuna görə. Çox ağır, ağır. Yəni asılır, bu deyirlər, bu şir nəsəbini, çox nazik imiş bu ipləri. Onlar qırıla bilər. Aha, ona görə asmırsınız, onda hə, heyifdir. Yerə salmır, yerə salmaq üçün. Amma çox gözəldir. Burada hazırda xalçaçılıqla məşğul olan ailə, xanım varmı? Yox, o xalçaçılıq gedib, elə bu toxuculuqla bu damaşni, corab, belə şeylər. İndi buradakı xanımların hamısı bacarır mı toxumanı? Bacarır, hamısı bacarır. Amma qırızda xalçaçılıq, yəni qalıb elə əvvəldə, ölüb də, o sənət ölüb. Heyif, heyif, heyif. Yəni onda əvvəllər hər ailə... Hər ailədə xana ağacı olub, bəl-bəl olub. Biz gedib, məsəl üçün... Cavan qızlar yığılıb gediblər, məsəl üçün bir ay, iki ay, bir üçün... toxuyublar, 4-5 dənə qız. Gəliblər sonra bir başqası özləri üçün, yəni bir başqası üçün toxuyublar. Deyib ki, məhlə qızlarımı, gəlinlərimi yığılıb 4-5 nəfər. Ayda deyirəm, nə maraqlıdır be. Hamı özü üçün, qonum, qonşu yığışıb, məsəl üçün, ailə quran kəs üçün hazırlayırmış. Bir gün bu ailə eləyiblər də, istirahət eləyiblər. Yoxsa 5-ci gün olub deyəsə o da. Yəni özləri üçün təmizləyinmi, axı gediş-gəliş. Yoxsa 5-ci gün ancaq xalça toxuyublar. Ancaq, yəni xalçaçılıq əvvəl burada çox olub, yəni məşhur olub. Hər yerdə xana ağacları olub. İndi gedirik hazır xalçanı, pul verib alırıq, deyirik yəşi xalçamıza, baxırıq boynuna, puxununa, baxırıq rənginə, naxışına, deyirik yəşi flangerin xalçası deyə. Tədə, ala, xalça budur, maşallah, nə gözəl də görünür.
Və amma təəssüflər olsun ki, Qırızda bu xalçaçılığı davam eləyəcək kimsə artıq yoxdur. Meçə bir planda varmı? Ya nə bilim bərpa eləmək fikriniz varmı o adəti? Kimsə öyrənsin də əvvəl olub da. Hə, siz də bilmirsiniz də? Yox, yox. Ha, bilmirsiniz. Elə ancaq qayınlanız bilir, baldızlar. Baldızlar bilir. Üç deyilik bir öyrənərdim. Necə ki bunu öyrənmişəm. Bunu güclə öyrənibdir. Amma yəni güclə öyrənsən də yaxşıdır da. İş çox olur xanım bizdə. Vay vay. Bax, mən gecədən buradayam da. Səhər tezdən açılandan artıq görün saat neçədir? Axşama doğru gedirik. Mən xanımın dayandığını görməmişəm. Səhər tezdəndən ancaq bu xanım işləyir. Ancaq qaçır o tərəfə, bu tərəfə. Malqara dalınca, tövlə dalınca, toyuq cücə, yemək, çay. Yəni bir dəqiqə dayanmayıbdır, maşallah. Allah sizə ömür versin. Eləməsən olmur, çox sağ olsun. Bəli, təbii ki, olmur. Eləməsən olmur. Evi ayaqda saxlayan maddi cəhətdən kişidir, amma evin içi qadındır. Allah sizə dəyməsin, təbii ki. Yəqin ki, yox, elədir. Valla, mən səhərdən görürəm də, yəni dayanmırsınız. Mən artıq, nə idi o, qurqura gedib gəlmişəm, elə bilirəm ki, 3 gündə evdə işləyirəm, dayanmıram. Mən belə qalmışam, leşim qalıbdır, yorulmuşam, güclə danışıram. İnşallah, tez-tez cəhdi. Neçə ildir artıq öyrənmişsiniz? 3-4 il. 3-4 ildir hələ. Təcə öyrənmişəm də. Neçə müddət öyrəndin, neçə aya, neçə il? Az, bir aya. Bir aya tam öyrəndin. Naxış da vururum, üz-üzümə görürəm ki, hə, baxıram bu coraba, bu nətərdir, baxın bunu götürürəm. Sonra bir dəfə istəyirəm ki, bu naxışdan götürüm, hə, deyirəm ki, bu necə idi, baxın görürüm. Buna baxa-baxa tıxırmı da görürüm, ucaya çox yuqtarmışam, düzəltmişəm, elə-elə. İndi bunu siz eləmişsiniz? Bunu siz eləmişsiniz? Ay Allah, baxın, maşallah. Bir dənə bu qaynınanızın da özü toxuyubdur, Allah rəhmət eləsin. Ruhu şad olsun, Allah sizə dəyməsin. Nə gözəl ki, bax görürsünüz, bugünkü gündə ən azından bir deyir, o, işiniz var, bir özünüzün bildiyiniz sənətiniz var. Az çox 3 manat, 5 manat alanda alırlar, bu da bir qazanç növüdür. Xınalıqda da misal üçün mən fikir verdim, diqqət elədim, orada da xanımlar toxuculuq işi ilə məşğuldur, bu işlərlə məşğuldur. Xanımlar ancaq bunu toxuyur, hazırlayır, daha sonra isə onun satışı ilə məşğuldur. Xanımlar da bu cür evə kömək edirlər. Biz Azərbaycanlılar beləyik də. Ən azı kişi qədər qadınlar da evi düşünür, ailəni düşünür. Biz də nə söyləyək ki, axıb ikimizin də... Biri var ki, bəli, kişi işləməyən olsun, kişi ailəsinə, evinə nəsə eləməyən olsun. Amma baxırsan ki, kişi də əlləşir, uğruşur, əziyyət çəkir. Bəli, adam deyir ki, yəni, xanım deyir ki, yəni, əgər mən bunu bacarıramsa, niyə də ki, eləməyim. Bax, bu papışı bir tayını. Neçə günə belə dayanmadan... Dayanmadan deyəndə ki, işinizi görə-görə... İşimi görə-görə, məsəl üçün... İndi toxsam, bugün başlasam, sabah iki cütün də hazırdır, günə bir deyə hazırdır. Yəni işimlə görsəm, işimlə seyrəsəm, axıqda üç günə, dörd günə. İndi biraz bunu toxuyuram, biraz getdim, gəldim bu arxa hissəsini toxuyuram. Elə-elə, toxsam iki günə hazır olur da. Maşallah. Yorulmayasız, işiniz avand olsun və nə xoş mənə ki, nə xoş ləzzi macəra ki, bugün Qırızda olduq və Qırızda sizi kimi gözəl ailəni tanıdıq. Allah balalarınızı xoşbəxt eləsin və bu evə həmişə xeyriyə gələk. Təşəkkür edirəm. Burada turistlər, qonaqlar yəqin ki, kifayət qədər olur. Gəlirlər, olurlar, maraqlanırlar, elə də. Qışı yayı olur da, hə, turist? Qış da gəlirlər, baxmayaraq ki, yollar buz bağlayır. Qışı daha çox gəlirlər, buzlu şəlalə. Şəlaləyə görə.
dağın üstündəyik. Hə, biz dağın üstündəyik. Mənzərəyə baxın. Bax, burada deyirlər. Qırıza xoş.
Qırız kəndinin tarixi çox qədim idi. Yaşı eyni çənci əsrlərə gedib dayanır. Burada buranın yaşını soruşanda dedilər ki, insan yaranandan bu Qırız kəndində yaşayış olub. Bu da deməkdir ki, neçənci əsrlərə, eramızdan əvvəl neçənci dövrlərə gedib dayanır. Və burada arxada görürsünüz bəlkə də qala divarlarının qalıqları var. Görün, hardan hara kimi uzanıb qala divarları. Demək olar ki, kəndin üçdə bir hissəsində qala divarlarının qalıqları var. Qırız, xoş gəlmiş. Necə neçənci əsrə dayanmağı buranın məscidindən, pirindən bilinir. Buranın ən qədim piri var, Ramazan baba piri Ramazan deyilir. Buranın da tarixi, yaşı bilinmir. Yox, bilinmir. Hələ köhnə dədə-baba qaydada olan pirdir burada da. Biz də eşitmişik ki, Ramazan piridir. Yəni, bu acaba bərpası sonradan olundu. Nə tər ki, məsələn, məscid tikilməyib. Pir də ki, məsciddən əvvəl tikilib. Məscid sonra tikilib. Pirində, bəli, yəni tarixi bəlli deyil, yəni Qırızda yaşayış olandan, Qırız kəndi olandan bu pir olub və onu da qeyd edelim ki, hazırda gördüyünüz burada qədim qəbirsanlıqdır. Yəni ki, görüntülərdən görürsünüz, burada demək olar ki, yəni gəzdiyin yer, yəni hər tərəf qəbirsanlıqdır, qədim qəbirsanlıqlardır. Hə, qədim qəbirlərdir hamısı. Bax, görürsünüz, məsəl üçün, bayaq birində gördüm, burada indi qalmayıb. Ərəb yazıları var, yəni qədimi yazılar var, bəli. Bir də bayaq nə eşitdim? Bayaq nə eşitdim? Burada qəbirdaşlar da fərqli olurmuş. Daşından asılı. Hə, daşından asılı. Məsəl üçün, bu xan, bəy, nə bilim. Uzun qəbirlər var, adı iki dənə. Atana oğulundur, Süleyman bəy, buranın bəyi olub. Süleyman bəy. Aha, Süleyman bəy gəldi. Süleyman bəy, ha. Onun şəkilləri də var, mən şimdi göstərərəm sizə. O da həmən, mən sizə bayaq göstərdiyim şəkil vardı, ha. Aha. Həmən Aleksey deyən, onları da haradan, arxivdən, haradan çıxarıbsa, qonşudadır, onu da getirərik, baxarıq. Süleyman bəy, oğlu və üzü, onun yanındakı yatanlardakı üz sülaləsi deyil də. Nəsli kökədir, belə deyək. Yəni, bu da ən qədimi qəbirsanlıqdır. Burada demək olar ki, bayaq elə siz deyiniz ki, yəni 3 metr qazırsan. 3 metrə dərin qazıyandan sonra oca qəbir gəlir. Yəni, burada hər tərəf qəbirsanlıqdır. Və o düzənli yer var arxada. Oranı bələdiyə tərəfinə məktəb tikilməyə verildi. Biz orada məktəb tikəndə də mən üzüm işləmişəm. Fundament qazıyanda, şambu yerin qazıyanda, dərinə gidib düşəndə gördük ki, oca metr yarım, 2 metrə, məsələn, o düzənliqdi bir az. Gördük ki, qəbirlər çıxır. Yəni, orada məktəb tikməyə dayandırdıq, məktəbi küçürdük bura. Burada da, baxın, 3 ildir bayaq danışdığımız həmin məktəb. Bəli, 3 ildir inşa edilibdir. Bu məktəb Balaca Şirin məktəbdir. Təxminən nə qədər burada şagird oxuyur? 20 şagird. 20 şagird, bəli, 20 şagird var, yaxşıdır. Yəni, 23 ailə üçün, 23 nəfər üçün yaxşıdır. 9 illik burada təhsil sistemidir. 3 ildir tikilib, ancaq ki, 2 ildir fəaliyyət üçün. 2 ildir fəaliyyət göstərir. Və burada da bayaq danışdığımız pirdir, indi yanına gedək. Burada inançlar necədir? Məsəl üçün, bəzən görürsən ki, gedək yaxında ilə söhbət edək. Bəzən görürsən ki, məsəl üçün, bəzi inançlar var ki, ip bağlayırlar pirə,
nə bilim, nəsin nəzir atırlar, yəni qurban kəsirlər. Burada da varmı? Burada nəzir qoyulur. Hə, məsələn qurban kəsən də olur. Nəzir qoyan olur. Məsələn Yasin oxunur. Mollalar oturur burada, Yasin oxunur. Onun içinə girmək olur? Hə, o qapısı var, o tərəfdən girə bilər. Gəl içəri daxil olaq. Qırız kəndində Ramazan Baba Piri deyə tanınır. Qədimi pirdir. Yəni Qırız kəndi olandan bu pir var o, və bir də o köhnə məscid sizə çəkib göstərmişdi. 7-ci, 8-ci əsrə. Hə, belə deyirlər. Və Qırız kəndinin hə, kitablarda elə yazılıb. 7-ci, 8-ci əsrə aiddir. Və Qırız kəndinin tarixini soruşsanız, yenə qeyd eləyirəm, insan yaranandan burada yaşayış olub. İnsan yaranan gündən buralarda yaşayış olub. Belə təsərrüfat saxlayanda kül yerlərində görürsən ki, mağara tipli yerlər var, belə üstü bağlı deyək də. Orada o qədər məsələn ucaq qalanıb ki, o daşlar hissdir, qaradır. Hə, yeni bundan qaba orada insanlar yaşayıb. Tikili yerlər də var, belə dağlı divarları qalıb da, yəni bilinir ki, burada nəsə insan yaşayıb. Bura yenə də deyirəm, Ramazan Baba Piridir. Allah hər kəsin arzularını, diləklərini qəbul eləsin. Burada buranın ziyarətgahıdır, Piridir, inanç
bladı. Gələcəkdə nə olmaq istəyirsən? Müğənni. Müğənni. Bilirsiniz nəyə görə? İndi görün nə qəşəng mahnı oxuyursan da bura gəl. Qızlara baxın maşallah. Görün nə gözəldir. Ay parçaları, ay parçaları. Damla hə. Damla. Oxu görün mahnı. Kızım kızım nazlı kızım sana kurban kesim üzüm. Kızım alay lay talan danışaram uzun telini tararam. Kızımın güzel sesi var şirin şirin küsmesi var. Tellerinin arasında kırmızı gül iğmesi var. Senin teline kurban az ki görün bura. Ay kız ki kucaklayayım seni. Oy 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 oy. Yəni bu demək idi ki, ləziz macəra, qırıza xoş gəlmisiniz və eyni zamanda xoş gedirsiniz. Bugünlük isə qırızdan bu qədər, əziz dostlar. Qismət olar, gələn həftə eyni vaxtda yenidən görüşərik. Nə deyirik? Hələlik! Hələlik!